bizim asaramız məhz cənnət məkandır. Bir tərəfi dəniz, bir tərəfi dağ. Gözəl meşələrimiz var, soyuq bulaqlarımız var. Və əlbəttə ki, qədim sivilizasiyanı, tarixi göstərən abidələrimiz var. Yəni, Şindan qalasını biz buna misal göstərə bilərik. Gəlin daşlarını biz buna misal göstərə bilərik. Sonra dağda olan o qayaları göstərə bilərik, mağaraları göstərə bilərik. Bizim qədim türbələrimiz var, ziyarətgah yerlərimiz var Astarada. Çox bəli, müqəddəs ziyarətgahlar var bu torpaqda. Astara sözü özü yol mənasını verir. Yəni, qədim İpək yolu da məhz Astaradan keçib, ən qədim Astara sakinləri, deməli, dağ zonası adamları maldarlıqla məşğul olublar. Bir az arana düşəndə özü əkinçilik olur. Yəni ki, əsasən xüsusilə xanlıqlar dövründən, yəni Talış xanlığı dövründə bizdə çəltikçilik. Yəni biz ona düyü deyirik, çəltikçilik xüsusi bu zonanın əsas məşğuliyyət sahələrindən biri olub və bizim zonanın adamları pulovu çox sevirlər. Gözəl yeməklərimiz var. 20-ci əsrin 30-cu illərindən sonra safxoz kalxozlaşma başlanıb. Yəni Sovet dövründən bir o dövrdə mütəxəssislər görüblər ki, bu zona yaxşı sitrus meyvələri yetişdirmək üçün iqlimi yaxşıdır, şərait yəni var. Sitrus meyvələri gətiriblər, sonra çayçılıq, çay kolları gətiriblər. Son zamanlarda bilirsiniz ki, bu sitrus meyvələri və çay strateji cəhətdən bizim Astara əhalisinin maddi vəziyyətinin yaxşılaşmasına xüsusi rolu var.